payız gelmişti. Ağacların yarpaqları artık tökülmüşdü. Yalnız alma ağacının başında yeganə bir alma qalmışdı. Bu payız günündə dovşan meşədə qaçırdı. Birdən o ağacın başındakı almanı gördü. O almaya necə çatmaq olar? Çox hündürdədi, oraya heç hoppanmaq da olmaz, deyə dovşan düşündü. Birdən dovşan qar qar deyə qarğanın qarıldadığını eşitdi. Qarğa ağacın başında oturur və gülürdü. Ey qarğa, dovşan qışqırdı. Mənim üçün almanı dər. Qarğa şam ağacının başından alma ağacına tərəf uçdu və almanı dərdi. Amma dimdiyində almanı saxlaya bilmədi. Alma yerə düşdü. Təşəkkür edirəm qarğa, dovşan dedi və almanı götürmək istədi. Amma alma canlanıb hərəkət etdi, qaçmağa başladı. Dovşan qorxdu. Sonra başa düşdü ki, sən demə alma top kimi qıvrılmış, ağacın altında yatmış kirpinin üzərinə düşüb və kirpinin tikanlarına yapışıb. Kirpi isə ayılıb və qaçmağa başlayıb. Dayan, ay kirpi, dayan! Dovşan qışqırdı. Almamı hara aparırsan? Kirpi dayandı və dedi, bu mənim almamdır. O yerə düşdü, mən də tutdum. Dovşan kirpiyə qışqırdı. Almamı bu dəqiqə mənə ver, onu mən tapmışam. Qarğa onlara tərəf uçdu və dedi, boş yerə mübahisə edirsiniz, bu mənim almamdır. Mən onu özüm üçün dərmişəm. Heç kim bir-biri ilə razılaşa bilmirdi, amma qışqırırdı, o mənim almamdır. Onlar meşədə səs-küy salmışdı. Qarğa kirpinin burnunu dişləyir, kirpi dovşanı iynələri ilə vurur və dovşan qarğanı təpikləyirdi. Bax budur, birdən ayı göründü və dedi, bu nədir, bu nə səs-küydür? Onlar ayıya baxıb dedilər, ayı qardaş, sən meşənin ən böyüyü və ağıllısısan, bizi ədalətlə mühakimə et, alma kimin olmalıdır, sən bizə de. Onlar ayıya hər şeyi olduğu kimi danışdılar. Ayı düşündü, fikirləşdi, qulağının arxasını qaşıdı və soruşdu, almanı kim tapdı? Mən, dovşan dedi, bəs almanı kim ağacdan dərdi? Mən, qarğa dedi, yaxşı, onu kim tutdu? Mən tutdum, kirpi qışqırdı. Hamınız haqlısız və buna görə də hər biriniz almanı almalısınız, ayı dedi. Ancaq burada yalnız bircə alma var. Kirpi, dovşan və qarğa birlikdə dedilər, bu almanı bərabər hissələrə bölün və hamı özünə bir parça götürsün. Hamısı bir səslə dedi, bunu biz niyə düşünə bilmədik? Kirpi almanı götürdü və dörd hissəyə böldü. Bu sənin üçündür dovşan. İlk almanı sən görmüsən. Qarğaya ikinci parçanı verdi. Bu sənin üçündür qarğa, sən almanı dərmisən. Kirpi ağzına üçüncü alma parçasını qoydu və dedi, bu mənim üçündür, çünki mən almanı tutdum. Dördüncü parçanı kirpi ayının pəncəsinə qoyub dedi və bu sənin üçündür ayı qardaş. Nə üçün? Ayı təəccübləndi. Hamımızı barışdırdığına və bizə ağıl öyrətdiyinə görə. Onlar öz alma paylarını yedilər və hamı xoşbəxt oldu. Biri var imiş, biri yox imiş. Səmada bulud adlı, ağ bənizli, ağ libaslı bir qız yaşayırmış. O, quş leyləyi ilə oynamağı çox sevirdi. Lələk onun sevimli oyuncağı idi. Bir gün bulud lələklə oynayırdı. Qəfildən lələk yavaş-yavaş aşağı uçmağa başladı. Lələk aşağı endikcə buludun rəngi qaralırdı. Lələk torpağa düşdü. Bunu görən bulud ağlamağa başladı. Bulud ağladı, ağladı, torpaq yaş oldu. Lələk palçığa qarışdı. Bulud nə edəcəyini bilmirdi. O çox məyus olmuşdu. Buludun köməyinə günəş çatdı. Günəş torpağı qurutdu, bulud sevindi. Bulud günəşə dedi, İndi oyuncağımı mənə qaytar. Günəş buluda kömək etmək istəyirdi, amma lələyin necə göyə uçuracağını bilmirdi. Bulud yenə ağlamaq istəyirdi ki, külək onun köməyinə çatdı. Külək buluda dedi, Sən heç qəm yemə, mən indi elə tufan qaldıraram ki, lələk göyə uçar. Bulud sevindi, güclü külək əsməyə başladı. Lələyi göy üzünə uçurdu. Bulud sevimli oyuncağına qovuşdu. Günəş və külək buluda kömək edə bildikləri üçün şad idilər. Bulud günəşə və küləyə təşəkkür etdi. Sonra lələyi ilə birgə gəzməyə getdi. Külək yatdı, günəş isə yenidən şəfəq saçmağa başladı. Günəş sevincindən çəmənlikdə oynayan uşaqlara baxıb gülümsəyirdi. Uşaqlar isə günəş çıxdığı üçün sevinirdilər. Amma onlar günəşin təbəssümünü görə bilmirdilər. Axı günəş yerdən çox uzaqdadır. Bugünkü nağılım.
Bir varmış, bir yokmuş. Bir tacir var imiş. Bunun gözünün ağı qarası bir oğlu var imiş. Bu oğlanı çox istərmiş. Bu tacirin dünya malı dövlətindən başqa üç qəribə şey də var imiş. Bunlardan biri papaqdan, biri zurnadan, o biri torbadan ibarət imiş. Hər kəs papağı başına qoysaydı, kimsə onu görməzdi. Hər kəs zurna çalsaydı, cəmaat hüzuruna cam olub ona itaat edərdi. Torbanı yerə qoysaydı, orası qızıl olardı. Bu tacir öləndə vəsiyyət edir ki, onun oğluna heç sənə törgətməsinlər. Çünki onsuz da o qədər dövlət mal qoymuşdu ki, oğlan ölənə qədər yesə tamam olmazdı. Atası öləndən sonra oğlan eyş işrətə qalır. Həmən şəhərdə bir padşah varmış. Bu padşahın da Hildayis adında gözəl bir qızı varmış ki, yaxşı nərd oynayırmış. Bu qız eşidir ki, bu şəhərdə dövlətli bir əyyaş tacirin oğlunun üç qəribə şeyi var. Özü də nərd həvəskarıdır. Bir gün qız atasından xahiş edir ki, həmən tacir oğlunu onun huzuruna dəvət etsin. Şah qəbul edir. Oğlan qızın huzuruna daxil olur. Qızı görüb ona aşıq olur. Qız ilə nərd oynamağa başlayır. Qız oğlandan yaxşı oynadığından hər dəfə oğlanı udurdu. Belə ki, oğlan cəmi dövləti torbası, zurnası əlindən gedir, ancaq bircə papaq qalır. Bundan sonra qız oğlanı huzurundan qovur. Oğlan axırda əliboş evə qayıdır. Bir gün həmən oğlan papağı başına qoyub padşahın sarayına gəlir. Çəkilib görür ki, padşahın arvadı qızı ilə pilov yiyirlər. Bu da bir tərəfdən oturur yeməyə başlayır. Padşah görür ki, bunlar ilə dördüncü bir adam da xörək yiyir, amma kimsə görünmür. Çox təəccüb edirlər. Bu halda padşahın qızının əli dəyib oğlanın başından papaq düşür. Oğlan zahir olur. Qız xahiş edir ki, oğlan onunla yenə nərd oynasın. Oğlan qəbul edir. Qız yenə bunu udur və papağı da əlindən alır. Sonra oğlanı qovur. Oğlan əliboş saraydan çıxır. Artıq o şəhərdə otura bilməyib səfər axtarırdı. Bir gün oğlan bir bağa çatır. Görür ki, burada yaxşı alma ağacları var. Əl uzadır, almanın birini üzüb yiyir. Həmən saat bunun başında iki buynuz çıxır. Oğlanın dərdi daha da artır. İndi buynuz ləhara gedə bilər. Biraz irəli gedib görür ki, bir əzgil ağacı var. Bu əzgildən bir dənə də yeyib, həmən saat buynuzları düşür. Oğlan bu işi sevinir. Bir xeyli alma əzgil yığıb evə qayıdır. Bir qab almanın yaxşısından padşahın qızına göndərir. Padşahın arvadı qızı ilə bir-bir almalardan yeyirlər. Həmən saat hər birinin başında bir cüt zorba buynuz çıxır. Bu işə heyran qalırlar. Nə qədər təbiblər dəvət edirlər, kimsə bunlara əlac edə bilmir. Bu halda oğlan padşahın huzuruna gəlib ərz edir ki, qızını mənə ver, sizi bu bəladan xilas edim. Padşah əlacsız razı olur. Qızı kəbin kəstirib oğlana verir. Oğlan da əzgildən ona yedirib, o bəladan xilas edir. Sonra həmən qız, həmən papaq, zurna, torba və həm də cəmi dövlətə sahib olur. Bugünkü... Biri var idi, biri yox idi. Günlərin bir günündə el dağdan aranı köçürdü. Bir keçi, bir dana, bir qoyun bundan xəbəri yox idi. Özlərini xəlvət bir yerə verib otluyurdular. Heyvanlar bir vaxt başlarını qaldırıb gördülər ki, lələ köçüb, yurdu qalıb bir-birinin üzünə baxdılar. Dana ağlayıb dedi, keçi qardaş, qurt gəlib bizi yiyəcək, tez bir çarə elə. Keçi dedi, gedək bir daxma tapıb, içində yaşayaq. Hər üçü buna razı oldular. Çox gəzdilər, az gəzdilər, dana bir ay dərsi, keçi bir qurt dərsi, qoyun da bir tülkü dərsi tapıb, büründü. Bir xeyli gəzəndən sonra daxma tapdılar. Sevinə-sevinə içəri girib gördülər. Bir ayı, bir qurt, bir də bir tülkü oturub söhbət eləyir. Ayı sevinib dedi, tülkü baba, qalx bir odun gətir. Tülkü gedib odunu gətirdi. Ayı odunu döşünə basıb dedi, dıngır sazım, dıngır sazım, bir dana yemişəm, biri də bacadan düşdü. Qurt odunu ayıdan alıb dedi, dıngır sazım, dıngır sazım, bir keçi yemişəm, biri də öz ayağı ilə gəldi. Sonra odunu tülkü aldı. Dıngır sazım, dıngır sazım, bir qoyun yemişəm, birini də yiyəcəm. Bu sözü eşidən keçi qoyuna dedi, qalx mənə bir odun gətir. Qoyun keçiyə bir odun verdi. Keçi odunu döşünə basıb oxudu. Dıngır sazım, dıngır sazım, bir qurt yemişəm, dərisinə bürünmüşəm, birini də yiyəcəm. Odunu danaya verdi. Dana bir şıllaq atıb dilə gəldi. Dıngır sazım, dıngır sazım, bir ayı yemişəm, dərisinə bürünmüşəm, birini də yiyəcəm. Bundan sonra odunu qoyuna verdi. Qoyun söylədi, dıngır sazım, dıngır sazım, bir tülkü yemişəm, dərisinə bürünmüşəm, birini də yiyəcəm. Tülkü bu sözü eşidən kimi götürüldü. Onun dalıca qurt aradan çıxdı. Ayı da onlara baxıb qaçdı. Keçi yoldaşlarına dedi,
Bu kələklə ölümdən qurtardıq. Gəlin qaçıb bir yana gedək. Onlar yolda fikirləşəcək, geri qayıdıb bizi yiyəcəklər. Keçinin fikrini bəyənib yola düşdülər. Biraz getdilər, qabaqlarına bir qaya çıxdı. Dırmanıb qayanın başına çıxdılar. Orada uzandılar. Ayı, qurt və tülkü bir xeyli qaçdılar. Sonra bir ağacın dibində oturdular. Qurt dedi, qoyun keçi dana bizi yiyə bilməz. Onlar bizi aldatdılar. Qayıdın gedək, onları yeyək. Qayıdıb daxmaya gəldilər. Gördülər ki, lələ köçüb, yurdu qalıb. Onların izi ilə gedib qayaya çatdılar. Gördülər ki, keçi dana qoyun qayanın başındadır. Ayı gözlərini aşağıdan yuxarı bərəldəndə dana bərk qoxdu. Ayağı sürüşüb, tıpıltı ilə qayadan yerə düşdü. Dananı görən keçi səsi gəldikcə bağırdı. Dana qardaş, sən ayını bərk tut, qaçmasın. Biz də qurtla tülkünü tutaq. Tülkü keçinin bu sözlərini eşidən kimi qaçdı. Onu dalınca qurt, onun dalınca da ayı götürüldü. Keçi, dana, qoyun, okeva güldülər. Sonra hər üçü bir-birinə qoşulub arana gəldilər. Bugünkü nağılımız da sona çatdı əziz balalarım. Kanalımıza abunə olmağı unutmayın.